Hazırki məlumatlara görə Amerika Birleşmiş Ştatlarında Respublikaçıların prezidentliyə namizədi Donald Trump 247, Demokratların namizədi Kamala Harris isə 214 səs toplayıb. The New York Times məlumat yayıb ki, Trump'ın seçkilərdə qalib gəlməsi üçün 270 səs lazımdır. Məlumata görə, Respublikaçıların prezidentliyə namizədi Donald Trump nümayəndələrin 277 səsini alaraq Amerika Birleşmiş Ştatlarının 47-ci prezidenti seçilib. Respublikaçıların Kongres Senatında ən azı 51 səs aldığı deyilir. Bu da Respublikaçılara yuxarı palataya nəzarət etmək imkanı verəcək. Hazırki senatda 100 yerdən 49-una respublikaçılar, demokratlar isə onları dəstəkləyən müstəqil namizədlərlə birlikdə 51 yerə nəzarət edirlər. Kanalın hesablamalarına görə seçkilərin nəticələrinə əsasən, respublikaçıların yuxarı palatadakı yerləri ən azı 2 dəfə artacaq.